Azərbaycanın turizm imkanları Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Moskvada keçirilən 30-cu MIT Beynəlxalq Turizm və Qonaqpərvərlik Sənayesi sərgisindən nümayiş etdirilir. Rusiya və MDB məkanı üzrə əsas turizm tədbirlərindən biri hesab olunan sərgidə ölkəmizi 15 yerli sənaye nümayəndəsi təmsil edir. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verəcək. Azərbaycan stendini ziyaret edən sərgi iştirakçılarını Azərbaycanın turizm məkanları, milli mətbəx nümunələri, şərabçılıq, sağlamlıq, ekoturizm, eləcə də qış turizmi imkanları barədə məlumat verilir. UNESCO-nun Ümumdünya Mədəni İrs siyasına daxil edilən maddi mədəni irs nümunələri də sərgiyə gələnlər tərəfindən maraqla qarşılanıb. Rusiya bazarı Azərbaycan turizmi üçün prioritet bazarlardan biridir. Belə ki, ötən il Azərbaycana səfər edən xarici turistlər arasında ilk yerdə məhz Rusiya Federasiyasının vətəndaşları olub ki, 40% artımla 625 mindən çox Rusiya vətəndaşı Azərbaycana səfər edilib. Öz növbəsində Rusiya vətəndaşlarının ən çox xarici ölkəyə etdikləri səfərlər arasında ilk yerdə Azərbaycan tutur. Sərgidə işğaldan azad edilmiş ərazilərimizin turizm potensialda nümayiş olunur. Rusiyalı turistlərə və sərginin qonaqlarına Qarabağ və Şərqi Zəngəzurun turizm potensialı barədə məlumat verilir. Hal-hazırda Rusiyalı turistlərin Azərbaycan marağı çox böyük və müharibədən sonra artıq Azərbaycan onlar üçün prioritet ölkələr sırasına daxil olubdur və bugün sevindirici haldır ki, yaxınlaşan tur agentlər hər birisi Qarabağla maraqlanır və onların özlərinin və turistlərinin Qarabağı səyahət etməklərini çox arzuladıqlarını bildirirlər. Turizm sənayesi nümayəndələri arasında keçirilən görüşlərdə iki tərəflə əməkdaşlıq əlaqələri müzakirə olunur. Biz Rusiyanın turizm şirkətləri olaraq Azərbaycanda baş verənləri izləyirik. Əlbəttə ki, Bakı MDB məkanının ən gözəl şəhərlərindən biridir. Azərbaycanın digər regionlarında da turizm potensialı inkişaf edir. Hesab edirik ki, Rusiya bazarında Azərbaycanın turizm imkanları təbliğ olunmalıdır. Rusiyalı turistlər Azərbaycana çox maraq göstərirlər. Xüsusilə də pandemiyadan sonra Azərbaycana maraq çoxdur. Həm ekskursiya, dəniz, həm də dağ turizm istiqamətini seçirlər. Mən Azərbaycanda bir dəfə Bakıda olmuşam. Çox gözəl şəhəriniz var. Yenə getməyə hazırlaşıram. Yenidən Bakını görmək istəyirəm. Qeyd edək ki, MIT Beynəlxalq Turizm Sərgisi 3 gün davam edəcək. Sərgi iştirakçıları yeni müştərilər və tərəfdaşlar tapmaq, turizm sənayesindəki tendensiyalarla tanış olmaq imkanı əldə edəcəklər. Fərid Əkbərov, İTV Xəbər, Moskva.